Keçmiş Səhiyyə Naziri Siyasi Məhbus Əli İnsanov yeni bir partiya yaradıb. Yeni yaradılmış partiya cəmiyyət tərəfindən bir mənalı olaraq qarşılanmayıb. Biz də Bakı sakinlərindən soruşmaq istədik ki, yeni yaradılmış partiya münasibətiniz necədir? Vallahi onun partiyasına xəbərim yoxdur. Başqa mən nə deyə bilərəm ona? O bilmirəm axı. Yəni, mən özüm sevinçli olmuşam, pensiyaya çıxmışam. Amma bilmədim heç nə haqqında deyə bilmərəm. Necə Əli İnsanov haqqında məlumatınız vardır? Bilirəm, bəli, hər şeyi bilirəm. Amma indi bilmədim şey deyə bilmərəm. Yəni, deyə bilmərəm. Heçsini deyə bilmərəm. Necə Əli İnsanov haqqında məlumatınız var da? Səhiyyə naziri olub, onu bilirəm. Ümumiyyətlə istəməm heç bir partiyanın üzvü olaq. Eşitməmişəm, amma Əli İnsanovun partiya yaratdığı... Yox, mən heç bir partiyanın üzvü olmaram. Nədən gəlir bu partiya? Ona görə ki, mən indi bu prezidentimizə də inanıram tam şəkildə. Çünki həm hər şeyi görürük göz qabağındadır. Yəni biz də həmin Yeni Azərbaycan partiyasının üzvüyük və üzv olaraq da qalacaq. Yox, eşitməmişim, eşitmək istəmirəm. Valla, o məlumatım vardı belə ki, çirkin əməllərlə məşğul olub. Həkimlərin başına it oynatıb, pulları mənimsəyib. Kömək kevistə aptek açıb, kömək kevistəyib xəstəxana açıb. Aşağı təbəqəni saymıyıb. Elə həylə olmalı idi. Cədəsində alıb. O cədəsində almaq demirəm, heç elə cədəsin heç ona qismət olmasın. Amma haqsızlığına görə bəlasını çəkir. Mən qələt eləyirəm, nəsrin dəcəb etmirəm. Mən Yeni Azərbaycan Partiyası yaranandan, mən Yeni Azərbaycan Partiyasının üzvüyəm. İlham Əliyevi dəstəkləyirəm. Onun kimi şəxsiyyət, onun kimi prezident dünyada da yoxdur. Amma ətrafında məhənnər var, elə ona bir maneçil törədənlərdir, yalan danışanlardır, öz mənəfəyinə görə xalqı taftalayanlar var. Amma İlham Əliyev kimi dünyada prezident yoxdur. Allah onun atasına rəhmət eləsin ki, onu qoyub gedib. Yoxsa bizə ilə anarxiya olmuşda gördük də, 70 yaşın var, nümayiş edənləri, ondan sonra xalqı aladanları görmüşük, hamısını biz görmüşük, görə-görə gəlmişik. Onların əlində o sizin də Azərbaycan çoxdan məhv olmuşdur. Amma sağ olsun İlham Əliyev, ailə uşağı ilə hamısının bir yerdə Azərbaycanın qaydına qalır. Bundan başqa biz heç kimi tanımırıq, tanımayacaq da. Yeni Azərbaycan Partiyası yaranlarla mən oranın onun üzvüyəm. Eşitməmişsiniz. Hər kəsin özü bilər, hər kəs necə bilir, elə deyiləsin. Mən heç bir partiyanın mən üzvü deyiləm, neytral adamam, heç kimdə işim yoxdur. Olanda da, başaq üstü olmayanda da. Mən fərq eləmir, mən sadəcə neytral adamam. Səbəbini açıqlayın, zəhmət olmasın. Necə? Heç bir partiyanın üzvü deyiləm. Mən bilmirəm, xəbərim yox. O qədər partiyalar var seçmək, mən onlara. Yox, mən bilmədim partiya olmaq istəyirəm. O qədər onların içi, hər əsrin bir platforması orada elan elədiklərini sonra da başqa üçün çıxır ortaya. O qədər yer göbələyi kimi o qədər partiyalar yaradıblar ki. Bilirsən, biləm, adını da biləm, o Əli İnsanovu da yaxşı tanınam, Səhiyyə Naziri işlərində yaxşı tanınam. Bir sənətərdir, ataların bir məsələ var. İndi bizim millət belədir, yıxılanda balta çalır, duranda başlayırıq dalınca çəpi çalmağa. Vaxt var da Əli İnsanov üçün çəpi çalırdılar, sonra başladılar təpi atmağa. İndi mən bir mənalı qarşılamıram. Mən ömrü boyu Əbülfəz Elçiməyəsi olmuşam. Elçiməyə rəhmətə gedəndən sonra tovbalıyam, mən heç bir partiyə qoşulmuram. Heç fikrim də yoxdur. Bütün partiya liderləri də şəxsən tanıyırlar, məni cavanlığımız bir yerdir ki, mən qoşulmuram. Mən bütün ideyəm onda qalıb. Mən təqsirəm, yani, mənim görürüm. Rusça dedim, Xəlirci olsaydı deyəcəkdir 3 maç iştiraf. O qədər iştiraf edib bizi, rəhmətli. Mən elə çəzim, mən də belə deyim. Mən nətə deyim, hə, yox, mən yani bu şeyə tövbələyəm. Mən elçiməkdən sonra heç kimə qoşulmuram. Mənim bir mənalı mövqeyim budur. Allah xeyrin versin. Kim nə qarır, nə inir, Allah xeyrin versin. Valla, mən düzünü axtarsam, mən o məsələlərə qarışmıram. Nə hansı partiyadan da, nə partiyadan, nə hansı dinə xidmət edir. Valla, mənim məlumatım yoxdur. Olubdu əvvəllər, indi valla, heç maraqlanmıram. Mən özüm, qızımsam, mən özüm Yeni Azərbaycan Partiyası üzvüyəm. Şəki rayonu Şəki kəndində sədri işləmişəm 2 il. Mən də bu indiki partiyamızı dəstəkləyirəm. Onun uğruna da nə vaxt nə lazımsa hazırıq, qızım. Mən sözünü sizə deyim, mən qonaq gəlmişəm Leningraddan, 44 il orada yaşayıram. Çoxlarını tanımıram. Həmişə yaxşı sədəsini eşitdim. Yaxşı düzdür. Elə bir görməmişəm, eləməm, yaxşı sədəsini eşitmişəm. Bilmirəm.